Hər vaxtınız xeyir olsun, əziz kanal istifadəçiləri. Bu günləri mən yeni bir dərslə qarşınızdayım, tabesiz mürəkkəb cümlə. Və hər birimizin ilişdiyi, çaşdığı, belə çətinlik çəkdiyi mövzulardan biri də məhz mürəkkəb cümlələrdir, tabeli və tabesiz. Ona görə bugün istədim ki, tabesiz mürəkkəb cümlədən danışaq, növbəti dərslərdə isə digər bölmələr haqqında da danışaraq, müzakirə edərik. Mürəkkəb cümlə quruluşuna görə sadə cümlədən fərqlənir. Biz bilirik ki, cümlələr quruluşuna görə sadə və mürəkkəb olmaqla bölünür. Bəs gəlin baxaq ki, bunların fərqi nədir? Niyə mürəkkəb cümlə, niyə isə sadə cümlə deyirik? Ona görə ki, sadə cümlələrin bir qrammatik əsası olur. Mürəkkəb cümlələrin isə iki və daha artıq qrammatik əsası olur. Gəlin baxaq, bəs qrammatik əsas dedikdə nə başa düşürük? Qrammatik əsas dedikdə isə mübtəda və xəbəri başa düşürük. Belə ki, sadə cümlələrin bir mübtəda və bir xəbəri olur. Yəni, mürəkkəb cümlələrdə isə hər birinin, hər mübtəda, hər xəbərin öz mübtədası olur. Yəni, iki və daha artıq. Məsələn, gəlin baxaq sadə cümlədə götürək. Məsələn, şair şeir yazar, onu oxuyar. Burada iki xəbər var. Yazar, oxuyar. Amma hərəkət kimə aiddir? Şairə aiddir. Şeiri yazanda şairdir, oxuyanda şairdir. Amma götürək digər bir cümləni. Şair şeir yazar, oxucular onu oxuyar. Onda bu cümlədə isə şeir yazan şairdir, oxuyan isə oxuculardır. Bu cümlə mürəkkəb cümlə çağırır, çünki hər xəbərin öz mübtədası var. Məsələn, göy guruldadı ayrıca bir sadə cümlədir, yağış yağdı ayrıca bir sadə cümlədir. İndi bunları birləşdirib biz mürəkkəb cümlə yarada bilərik. Göy guruldadı və yağış yağdı. Deməli, mürəkkəb cümlənin növlərinə baxaq. Mürəkkəb cümlələr sintaktik baxımından iki cür bağlanır. Birincisi, tabisiz diyalogası ilə bağlanan cümlələrdir. Digəri isə tabili əlaqəsi ilə bağlanan cümlələrdir. Tabisizlik əlaqəsi ilə bağlanan sadə cümlələr bərabər hüquqlu olur. Yəni, biri digərindən qrammatik cəhətdən asılı olmur. Belə cümlələrin birləşməsindən tabisiz mürəkkəb cümlələr yaranır. Baxın, tabisiz mürəkkəb cümlələrdə əsas fikir nə oldu? Biri digərindən asılı olmasın. Ata yuxuya getdi, ata gəldi, uşaqlar onun qabağına qaçdılar. Ana laylay dedi, körpə yuxuya getdi. Gördüyümüz kimi, heç bir cümlə biri digərindən asılı vəziyyətdə deyil. Tabelilik əlaqəsi ilə bağlanan cümlələr isə bərabər hüquqlu olmur. Biri digərindən asılı olur. Yəni, biri müstəqil işlənir, digərisi ondan asılı olur. Belə cümlələrin birləşməsindən tabeli mürəkkəb cümlələr yaranır. Müəllim hiss etdi ki, nə hiss etdi? Uşaqlar yorulublar. Yəni, müəllim hiss etdi ki, hələ dəqiq deyil, biz onun müəllimin nəyi hiss elədiyini bilmirik. Mən bu xəbəri dostuma çatdıra bilmədim, çünki o kəndə getmişdi. Yəni, o xəbəri niyə dostuna çatdıra bilmirik. İkinci cümlə bizi aydınlaşdırır ki, o niyə xəbəri çatdıra bilməyib. Bağlayıcılı tabesiz, deməli, cümlələr, tabesiz mürəkkəb cümlələr özləri də iki qrupa ayrılırlar. Bağlayıcı ilə bağlanan və bağlayıcısız bağlanan. Bağlayıcı ilə bağlanan tabesiz mürəkkəb cümlələr adətən aşağıdakı bağlayıcıların köməyi ilə yaranır. İndi gəlin, baxaq ki, biz bu bağlayıcıları harada öyrənmişdik. Biz bunları köməkçilik dizələrində bağlayıcı bəhsini keçəndə öyrənmişdik. Ki, bu tabesizlik bağlayıcılarıdır. Onların birləşdirmə, qarşılaşdırma, iştirak, inkar, bölüşdürmə kimi növləri var. Bunlar haqqında çox uzatmaq istəmirəm. Slaydı bir neçə saniyə saxlayıram. Burada siz özünüz gözdən keçirdin. Məncə kifayətdir. Müəyyən qədər anlayışınız var məncə və bağlayıcı bəhsinə mütləq qayıdın. Çünki bağlayıcı bəhsinə əgər zəif bilirsinizsə, tabesiz, tabeli cümlələrdə böyük əziyyət çəkəcəksiniz. Ona görə də mütləq təkrarlayın, yadınıza salın. Birləşdirmə bağlayıcısından başqa, yəni və bağlayıcısından başqa qalan bağlayıcılarla qurulan tabesiz mürəkkəb cümlələrinin tərkib hissələri arasında vergül qoyulur. Baxın,
Bir də nə, nə də, ya, ya da, gah, gah da. Bu kimi bağlayıcıları yadımızda saxlayırıq ki, əgər onlar təkrarlanırsa, ikincidən əvvəl vergül qoyulur. Məsələn, nə işıq yanırdı? Vergül, nə də su gəlirdi. Təkrarlanıb deyənə özündən əvvəl vergül işarəsini istifadə edə bilirik. Bağlayıcısız, tabesiz, mürəkkəb cümlələr. Bağlayıcısız, tabesiz, mürəkkəb cümlələrin tərkib hissələri bir-biri ilə intonasiyanı. Yəni, burada bağlayıcıdan istifadə olunmur və həmin cümlələri bir-birinə bağlamaq üçün biz vergül işarəsindən istifadə edirik. Məsələn, sel gəldi, çayın suyu bulandı. Yağış yağı, rəqs eləyir gör damlalar və s. İndi gəlin bağlayıcı ilə bağlanan tabesiz, ümumiyyətlə, tabesiz mürəkkəb cümlələrin məna növlərinə baxaq. Qarşılaşdırma, ardıcıllıq, səbəb nəticə, aydınlaşdırma, zaman və bölüşdürmə. Bunun məna növləridir. Hər biri haqqında qısa məlumat verəcəm və sonda testlər var. Testlərin üzərində izah edəcəm əsas sizə. Zaman əlaqəli tabesiz mürəkkəb cümlələrdə eyni zamanda baş verən hadisələr sadalanır. Başqa sözlə desək, hadisələr eyni zamanda, eyni vaxtda icra olunur. Adətən zaman əlaqəli tabesiz mürəkkəb cümlələri biz təbiət hadisələrində görəcəyik. Deyə bilmərik ki, təbiət hadisələrinin hamısı zaman əlaqəsi olur, amma müşahidə edəcəyik. Daha çox təbiət hadisələrini müşahidə edəcəyik. Məsələn, həm yağış yağır, həm də külək əsirdir. Eyni zamanda baş verir. Nənə nağıl danışır, nəvələr diqqətlə qulaq asırdılar. Yəni, nənə nağılı danışıb qutarandan sonra nəvə ona qulaq asmır. Eyni zaman periodunda olur bu hadisələr. Onlar intonasiyayla və yaxud da ki, tabesizlik bağlayıcıları ilə də bağlana bilərlər. Unutmuruq ki, zaman əlaqəli tabesiz məktəb cümlələrdə hadisələr eyni zamanda baş verməlidir. İndi gəlir ardıcıllıq. Adından da göründüyü kimi hadisələr ardıcıl baş verməlidir. Ardıcıl baş verirsə belə onlar arasında kör təbiilik olmur. Mütləq məna ardıcıllıq əlaqəsi olmalıdır. Məsələn, qonaqlar dağılışıb getdilər, ana süfrəni yığışdırmağa başladı. Qonaqlar dağılışıb getməsəydi, ana süfrəni yığışdırmayacaqdı deyəndə ki, yəni birinci qonaqlar yığışıb getməlidirlər, dağılışıb getməlidirlər. Bu bizim birinci hadisəmizdir. Yəni, yığışıb getməsə, ana hələ süfrəni yığışdıra bilməyəcək. Ona görə birinci ardıcıl olaraq qonaqlar gedir, onun ardınca ana ikinci prosesi görür və süfrəni yığışdırmağa başlayır. Küçədən maşın səsi eşidildi, hadisə baş verdi, birinci hadisə. İkinci ardıcan qapı döyüldü, bu artıq bizim ikinci hadisəmiz olur. Ev sahibi qapıya tərəf getdi, bu isə bizim üçüncü hadisəmiz olur. Məsələn, teatrda xəbərdarlıq zəngi çalındı, tamaşaçılar salona daxil olur və tamaşa başlandı. Hamısı bir zaman periodunda baş vermir, çünki birinci zəng çalınır, sonra tamaşaçılar salona daxil olurlar, daha sonra isə tamaşa başlanır. Səbəb nəticə əlaqəli adından da göründüyün kimi birinci tərəf onun səbəbini, ikinci tərəf isə nəticəsini bildirəcək. Məsələn, külək əsdi, ağacların yarpaqları töküldü. Küləyin əsməsi ağacların yarpaqlarının tökülməsinə səbəb olur. Yağış yağdı, toz yatdı. Yağış səbəbimizdir, nəticəmiz isə tozun yatmasıdır. Həm intonasiya, həm də bağlayıcı ilə bağlana bilər. Məsələ bunda deyil. Məsələ nədədir? Səbəb nəticə əlaqəli tabesiz mürəkkəb cümlələr ardıcıllıq əlaqəli tabesiz mürəkkəb cümlələri çox oxşuyur. Hər iki əlaqəli mürəkkəb cümlələrdə iş müəyyən ardıcıllıqla yerinə yetirilir. Lakin səbəb nəticədə kör təbiilik olur, o bizdən asılı deyil. Amma ardıcıllıqda isə kör təbiilik olmur, müəyyən bir ardıcıllıqla baş verir və ardıcıl icra burada çox əsasdır. Məsələn, elektrik məftilləri qırıldı, işıq söndü. Bu, bunun birinci səbəbimiz elektrik məftillərinin qırılmasıdır, nəticəmiz isə işığımızın sönməsidir. Yəni, biz demirik ki, bilə-bilə gedib elektrik məftillərini qırıb sonra işığı söndürmək üçün uğraşmırıq da, Türklər demiş. Biz, bu bizdən aslı deyil, qeyri-ixtiyarı və kör təbii şəkildə baş verir. Birinci elektrik məftilləri qırılır, bu bizim səbəbimizdir, nəticə olaraq da işıqlar sönür. Amma ardıcılıqda isə kör təbii olmur, birinci işıqları söndürürlər, sonra isə film başlayır. Yəni, filmin başlanmasına işıqların sönməsi səbəb deyil. Onun nə ardıcılığını bildirir. Sadəcə bu məntiqi ardıcılıqla düzülmüş bir şeydir.
Aydınlaşdırma əlaqəli tabesiz mürəkkəb cümlələrin tərkib hissələrindən biri o biri fikri aydınlaşdırır. Müəllim düşündü, bunu kim yazmış olar? Müəllim çox şey düşünə bilər. Amma aydınlaşdırma əlaqəli tabesiz cümlələr bizə kömək edir ki, biz müəyyənləşdirək ki, müəllim nəyi düşünüb. Çörək yaxşı bişməmişdi. Çox səbəbdən çörək yaxşı bişməyə bilər. Amma izah edir. İçi çiy idi. Bir şeyi yaxşı bilirdi. Çox şey yaxşı bilir. Gəlin görə nəyə yaxşı bilir? İzah edir bizə, aydınlaşdırır fikrini. Atası heç kimdən qorxmur. Göründüyü kimi bu cümlələrdə birinci tərəf, digər tərəfi, daha doğrusu ikinci tərəf, birinci tərəfdəki olan fikri daha da aydınlaşdırır. Sahədə qızğın iş gedirdi. Kimisi çalılara gübrə tökür, kimisi isə ağac əkirdi. Sahədə çox iş gedə bilər. Aha, yəni mənə tam aydın deyil ki, nə iş gedir. Ona görə müəllif mənim üçün izah edir, aydınlaşdırır. Kimisi çalılara gübrə tökür, kimisi isə ağac əkirdi. Adətən aydınlaşdırma əlaqəli cümlələr intonasiyayla bağlanır, amma bağlayıcılarına da rast gələ bilərik. Qarşılaşdırma əlaqəli tabesiz mürəkkəb cümlələrin tərkib hissələri, ümumiyyətcə, burada nədir? Adından da göründüyü kimi qarşılaşdırma. Yəni, iki fikir bir-birinə qarşılaşdırılır. Təzad yaradılır burada. Mən şəhərdə yaşayıram, anam isə kənddə olur. Burada iki fikir qarşı-qarşıya qoyuldu. Həm də qarşılaşdırma əlaqəli tabesiz cümlələrdə biz amma, ancaq, lakin, fəqət isə bağlayıcılarını rahatlıqla istifadə edə bilərik. Yoxdursa belə bərpa edə bilərik. Mən şəhərdə yaşayıram, ancaq anam isə kənddə olur. Göyün üzü buludlarla dolu idi, ancaq yağış yağmırdı. Biz burada həmçinin antonim sözlərdən də istifadə edə bilərik. Məsələn, qonşularımız çox varlıdır, biz isə kəsibıq. Məsələn, varlı, kəsib sözləri burada antonim təşkil edir. Yəni, iki fikir qarşı-qarşıya qoyulur. Adətən qarşılaşdırma tabesi bağlayıcılarından istifadə olunur və rahatlıqdan tapa bilirsiniz. Əgər yoxdursa, belə bərpa edin bağlayıcını, ortaya çıxacaq ki, iki fikir qarşı-qarşıya qoyulub. Bölüşdürmə əlaqəli tabesiz mürəkkəb cümlələrin tərkib hissələrində iş və hərəkət növbə ilə bir-birinə əvəz edir. Adından da göründüyü kimi, burada hadisədir, əhvalatdır, işdir, nədirsə də bölüşdürülür arada. Meşədə gah quşlar cəh-cəh vururdu, gah da tam sakitliyə olurdu. Eyni zamanda baş vermədiyi üçün mən bunu zaman götürə bilmirəm. Çünki həm sakit durub, həm də quşların cəh-cəh vurması biraz absurd olar. Ya quşlar sakit durar, meşə sakitlik olar meşədə, ya da quşlar cəh-cəh vurar, meşə sakitlik olar. Yəni, göründüyü kimi, bölüşdürmə əlaqəli tabesiz mürəkkəb cümlələrdir, iki fikir bölüşdürülür. Torpaqlarımız ya dinc yolla qaytarılmalı, ya da biz vuruşub onu geri almalıyıq. Ya vuruşmalıyıq, ya da ki dinc yolla qaytarmalıyıq. Yəni, ikisinə yeri yoxdur da, ikisindən biri mütləq olmalıdır. Gah qızmar gün çıxırdı, gah da göyün üzünü qara buludlar alırdı. Gün çıxa-çıxa, gün çıxdığı anda qara bulud almır. Gah o çıxır, gah da bu çıxır. Aydın da mı? Yəni, bölüşdürmə əlaqəli tabesiz mürəkkəb cümlələrdə iki fikir qarşı-qarşıya, iki fikir subyekt arasında, obyektlər arasında bölüşdürülür. Yəni, ikisinin eyni anda icrası olmur. Çünki bölüşdürürük. Bu cümlələrdə biz bölüşdürmə əlaqəli tabesiz bağlayıcılarından istifadə edirik ki, həmin bağlayıcılar sizə kömək edəcək ki, cümləni tapa biləsiniz rahatlıqla. İndi isə gəlin çox uzatmadan testlərə baxaq. Testləri hər zaman asandan çətinə salıram, amma bu dəfə bir qədər çətin testlər hazırlamışam, deyini götürmüşəm. İstəyirəm ki, həmin testlər üzərindən sizə aydın olmayan yerləri izah edəm və müəyyən qədər anlayışınız yaranacaq, toplumda rahatlıqla işləyə bilərsiniz. Çox yormayacağım, 5-6 testi. Mürəkkəb cümlələri seçin. Baxın, bu ümumi sualdır. Hələ soruşmur bizdən, tabeli ya tabesiz. Ümumilikdə soruşur ki, mürəkkəb cümləni seçin. Əgər mürəkkəb cümlənin seçməsini istəyirsə, hər xəbərin öz mübtədası olmalıdır. Məsələn, redaktor müəllif mətninə tənqidi yanaşmağı bacarmalı, səhv ehtimalını daim nəzərdə tutmalıdır. Burada deməli, tənqidi yanaşanda, ehtimalı nəzərdə tutanda müəllifdir. Yəni, iki xəbər, daha doğrusu iki xəbər, yəni bunlar həmciz xəbərlərdir. Bir mübtədaya aiddirlər. Ona görə bu cümləni biz mürəkkəb cümlə saya bilmərik. İkinci,
Tərəkəmə cəmaatında köçmək adəti vərdişə keçmiş, hər il mütləq beləcə köçə-köç davam etmişdi. Vərdişə keçən nədir? Köçmək adəti. Deməli, mübtəda xəbər var. İkinci cümləyə baxaq. Hər il mütləq beləcə köçə-köç davam etmişdir. Davam etmişdir. Nə davam edib köçə-köç? Deməli, ikinci cümlədə hər cümlənin öz mübtədası xəbəri var. İkini götürə bilərik. Bugün elə bir dönəmdə yaşayırıq. Necə bir dönəm? Təyin budaq cümləsidir. Ona görə bunu da götürürük. Hər gün mövsümün, həmin gün mövsümün bahar olmasına baxmayaraq şiddətli bir rüzgar əsmədə idi. Bu sadə cümlədir. Əsmədə idi nə? Şiddətli bir rüzgar. Şu, mübtədə. Bir xəbər və bir mübtədə olduğuna görə bu cümləni sadə cümlə sayırıq. Deməli, biri götürürük. Özür istəyirəm. Biri götürmürük. İkini götürürük. Üçü götürmürük. Bir de. Qarışdım. Baxın. Biri götürürük. İkini. Birini biri götürmürük. Çünki sadə cümlədir. Göstərən fikrimi yayındı birdən. Sadə cümlədir. Bu mürəkkəb cümlədir. Bu mürəkkəb cümlədir. Bu isə sadə cümlədir. Deməli, 2-3 doğru cavab variantıdır. A bənd. İndi keçək. Deməli, küçə qapısı açıldı. Rüstəm ildırım sürəti ilə içəriyə girib dolabı açdı. Hadisələr, gəlin əvvəl cümləni müəyyənləşdirək ki, bu hansı cümlədir? Ardıcılıq əlaqəli, tabesiz mürəkkəb cümlədir. Çünki eyni zamanda baş vermir. Rüstəm içəri girib necə qapını açır? Birinci Rüstəm içəri girir. Daha doğrusu birinci küçə qapısı açılır mübtəda. Rüstəm içəri girib dolabı açır. Yəni hadisələr müəyyən bir ardıcılıqla baş verir. Burada isə deyir ki, zaman əlaqəli. Ona görə bu variant səhvdir. Burada ardıcılıq əlaqəsi var. Bu baxımdan səhv fikir C bəndində ifadə olunmuşdu. Lampanın yağı qutarır, işığı zəifləyib saralmağa başlayırdı. İşığın saralıb zəifləməyə başlamasının səbəbi nədir? Lampanın yağının qutarmasıdır. Ona görə də səbəb-nəticə əlaqəli tabesiz mürəkkəb cümlə kimi bu cümləni götürə bilərik və Y variantı doğru cavab variantı hesab olunacaq. Bu dünyanın xəritəsi bir rəngdə deyil. Hər sürətin öz nəqşi var bir əzəl gündən. Burada, baxın, bizə izah edir ki, bu dünyanın xəritəsi bir rəngdə deyil. Niyə bir rəngdə deyil? İzah edir bizə. Fikrini aydınlaşdırır bizim üçün. Və burada biz qoşa nöqtədən istifadə edirik. Bir dəqiqə. Qoşa nöqtədən istifadə edirik. Aydınlaşdırma əlaqəli cümlədir. Çünki fikri bizə aydınlaşdırır. Bulud gedər, şimşək çaxar. Ayda durub qəmli baxar. Yağış kimi ulduz yağar, göylərlə yer qovşandır. Zaman əlaqəlidir. Çünki bir hadisə bir zaman ərəfəsində baş verir. O zamanlar Bakıda gizli fəaliyyət göstərən mətbəə var idi. Həmin mətbəə dövlət tərəfindən axtarışda idi. Zamandır, çünki bir hadisədə baş verən hadisəni göstərir bizə. Bu baxımdan da zaman əlaqəli tabis mürəkkəb cümlə variantı, doğru cavab variantı kimi hesab oluna bilər. Çünki hadisələrin hər biri eyni zamanda baş verir. Eyni. Mən tam normal anlayıram, bəzi hissələrini tam başa düşməyəcəksiniz. Çünki təbii ki, mürəkkəb cümlələr çox belə asan mövzulardan biri deyil. Mən hələ orta yerlərini sizə danışdım, müəyyən qədər anlayış verdim ki, dövlət qulağına o qədər də düzə çətin düşməz, amma yenə də. Müəyyən qədər anlayışınız olsun ki, kitabda noxana sizə tam rahat otursun, beyninizi hopsun. Belə ki, sizə aydın olmadısa bir daha videonu dinləyin. Dərsi oxuyub, sonra bir də dinləyin. Və zaman-zaman artıq bu praktika alacaq və testlərlə işlədikcə tam rahat aydın olacaq, dərk olacaq sizə.
Çünki mürəkkəb cümlələr bəli, biraz bir qədər qəliz mövzulardan biridir. Çətin deyil, sadəcə biraz qəlizliyi və qarışıqlığı var. O da inşallah ki, zamanla, praktika zamanı, işlədiyiniz zaman çoxlu test vərdiş sizə yaradacaq və rahatlıqla hansı növün, hansı xüsusiyyəti olduğunu tapa biləcəksiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşmək ümidi ilə özünüzə yaxşı baxın, hər birinizə zehin açıqlığı arzulayıram. Nəyi başa düşməsəniz, nə aydın olmasa sizə xahiş edirəm, yazın. Və yaxud da ki, mənlə burada sizə e-mailimi və telefonumu vermişəm. Əlaqə saxlayın. Əlimdən gəldiyi qədər sizə kömək etməyə çalışacağam. Görüşmək ümidi ilə növbəti dərslərdə.